Cənubi Qafqazda Azərbaycanın iştirakı ilə növbəti regional əməkdaşlıq platforması yaradılır. Hazırda Fars körfəzini Qaradənizə birləşdirən tranzit marşrutu üzrə Azərbaycan, İran və Gürcüstan ərazisindən keçməklə ilk sınaq yürüyüşü həyata keçirilir. Üç ölkənin nəqliyyat vasitələrindən ibarət avtomobil karvanı İran biləsuvarından Azərbaycana, sonra Gürcüstan limanlarına, oradan Bolqarıstana, daha sonra quru yolla Şərqi Avropanın digər ölkələrinə hərəkət edəcək. Marşrut İranın cənubunda Fars körfəzindən başlayıb Avropaya kimi davam edir. Dekabrın 22-sində Təbriz şəhərindən Azərbaycan, İran və Gürcüstan nəqliyyat vasitələrindən ibarət karvanın təntənəli yola salınması mərasimi keçirilib. Tədbirdə İran İslam Respublikasının nəqliyyat qurumlarının, Şərqi Azərbaycan vilayətinin və Azərbaycan, o cümlədən Gürcüstanın İrandakı səfirliklərinin nümayəndələri iştirak edib. Avtomobil karvanı dekabrın 23-də Azərbaycana çatıb. İndi Allah qoysa bu yolun birinci dəfəndir biz bu yükü aparırıq. Yəni bu başqa yoldur. Yəni yol deyəndə ki, bu yol Avropaya çıxacaq. İndi Allah qoysa biz gedirik bu marşrutla Azərbaycan, Gürcüstan və oradan gəmi ilə Bolqariyaya daxil olacaq. Bu yolun xeyri bizim, həm bizim sürücülər, millətimiz üçün də odur ki, tez olacaq və yəni yüklər də davamlı daşınacaq Avropa ölkələrinə. 15 günə, 20 günə gedib gələcək Allahın köməkliyindən daha 25 günə, 30 günə, 35 günə gedib gəlməyəcək. Yəni rahatçılığı budur. Hər tərəfli bizim üçün bu Azərbaycan xalqı üçün əlverişlidir belə. Bu yükü Təbrizdən vurmuşuq, gəldik buradan keçək görək Azərbaycan, Gürcüstan, Bulqaristan elətdiraq. İstəyirik bu yoldan gələk gələk Avropaya çalışaq. Bu yol iyi olur, bizə qısa olur, yolumuz çox qəşəkdir buradan gedib gəlməyimiz. Onun üçün istəyirik buradan çalışaq. Layihənin nəticələri araşdırılacaq, təhlil ediləcək və marşrutun səmərəliliyi ekspertlər tərəfindən hər tərəfli şəkildə analiz ediləcək və daha bir məqamda diqqətinizə çatdırmaq istəyirəm ki, regionda ümumiyyətlə şimal-cənub dəhlizinin inkişaf etdirilməsi regionda yerləşən ölkələrin iqtisadi cəhətlər inkişafına müsbət təsir göstərəcək. Dəhliz nəinki tranzit daşımaları sahəsində, həmçinin dünya bazarına çıxış üçün mühüm əhəmiyyət kəsb edir və ən əsası isə böyük yaxın şərq ölkələri dəhliz vasitəsilə qərbə daha bir yol əldə etmiş olacaqlar. Bir məqamda diqqətinizə çatdırmaq istəyirəm ki, dəhliz vasitəsilə gələcəkdə dəmir yol yük daşımalarının da həyata keçirilməsi planlaşdırılır. Qeyd edək ki, gələcəkdə bu dəhliz üzərindən dəmir yolu yük daşımalarının da həyata keçirilməsi mümkün olacaq. Layihəyə əsasən həm də Cənubi Asiya ölkələri dəhliz vasitəsilə qərbə daha bir yol əldə edəcəklər.